Reala baxırsınız, Qarabağa növbəti səfərimiz Qubadlı və Cəbrayıl ərazisinə olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə bu səfər baş tutur. Qarabağda törədilən ekoloji terror, ermənilər tərəfindən törədilmiş ekoloji terror hər kəsin nəzərinə çatdırılacaq və qeyd edək ki, səfər çərçivəsində elə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri də bizimlə gedir. Çox geniş bir tur nəzərdə tutulub. Orada müxtəlif ərazilərə baş çəkməli olacaq. Həmçinin yaşıl marafon çərçivəsində ağac əkmə aksiyası da həyata keçiriləcək. Elə yanımda Umayra Tağıyeva var. Neçə illərdir Qarabağın havasını, proqnozunu verirlər və artıq geri dönüşlər var, təsdiqləyici məlumatlar var. Ümumiyyətlə, Qarabağın azadlığı ilə bağlı sizin sahənizə necə təsir göstərir və siz necə hisslər keçirdiniz? İstəyərik ki, onu bölüşəsiniz bizimlə. Əlbəttə ki, bugün biz böyük bir fəxrlə Qarabağımıza gedirik. Bildiyiniz kimi 30 il ərzində işğal zamanı hər gün Qarabağın bütün rayonları üçün hava haqqında məlumatlar səslənilirdi. Lakin bugün bizim üçün xüsusi bir gündür və biz çox xoşbəxtdik ki, həqiqətən də nəhayət torpaqlarımız işğaldan azad olundu və bölgələrimiz üçün artıq orada bərpa işlərini deməli həyata keçirilən mütəxəssislərimiz üçün bizim proqnozlarımız faydalı olacaq. Umar xanım, əvvəllər bu hava proqnozu necə verilirdi? Çünki bildiyim qədərilə Qarabağ ərazisində işğal altında olanda orada heç bir infrastruktur yox idi. Bəli, tamamilə doğrudur. 30 il ərzində verilən proqnozlar qərb bölgəsində yerləşən, fəaliyyət göstərən qonşu stansiyaların məlumatlarına, Daşkəsən, Gədəbəy, Qazaq Gəncə bölgəsinin məlumatlarına əsasən interpolyasiya metodu ilə verilirdi. Və düşünürük ki, bölgə üçün proqnozların doğrulma faizi o qədər də yüksək deyildi, çünki təsdiq edici materialımız da yox idi. Amma 90-cı illərə qədər bölgədə, Qarabağda 10 hidrometeoroloji stansiya fəaliyyət göstərirdi. 17 hidroloji post Qarabağın çaylarında hidroloji postlar fəaliyyət göstərirdi və yaxın 4-5 il ərzində Qarabağa qayıdış proqramı çərçivəsində, Qarabağın bərpası proqramı çərçivəsində Ekologiya Nazirliyinin hidrometeorologiya sahəsində də orada böyük bir planları həyata keçiriləcəkdir. İnşallah biz Qarabağın çaylarında 13 hidroloji müasir avtomat stansiyaların quraşdırılmasını planlaşdırırıq. Onlardan 3-ü Tərtər çayının üzərində yerləşdiriləcək və bu qayıdış işləri, bu bərpa işləri bizə imkan yaradacaq ki, əlbəttə ki, iqtisadiyyatın bütün sahələri üçün düzgün məlumatlar, planlaşdırmanı düzgün aparmaq üçün hidrometeoroloji məlumatlar belə deyək, lazımlı formatda, müasir tələblərə uyğun olan formatlara çatdırılmasına biz nail olacağıq. Təşəkkür edirik sizə və təbii ki, səfərimiz artıq başlayıb, Bakıdan çıxmışıq. Demək olar ki, qısa bir məsafə qalıb yekunlaşsın, yəni Qarabağa çataq. Yol boyda maarifləndirici məlumatlar əldə elədik və az öncə də Umayra xanım da qeyd etdi kimi, artıq işğal dövründə biz 80%-in faizə yaxın həmin əraziləri hava məlumatını verə bilirdiksə, yaradılan infrastruktur nəticəsində 100%-lik nəticəni əldə edəcəyik. Hələlik bizdən bu qədər. Səfərimiz haqqında ətraflı məlumatı efirimizdən izləməyi unutmayın.